Canlı yayıma çıxan erməni ictimai fəal İshxan Vardyan ermənlərin bütün saxtakarlıqlarını açaraq onların iç üzünü göstərib. Onun həqiqətləri söyləməsini əksər ermənlər birmənalı qarşılamayıb. Vardyan erməni cəmiyyətini narahat edən əsas məsələdən, müharibədən sonra tutulan terrorçulardan danışıb. Deyib ki, "Günah əskərdə yox, əskərə get vətəni müdafiə et" deyən hər bir rəhbərlikdədir. Я тогда предупреждал всех, армян предупреждал, что это будет, что это будет именно так, что Мən o vaxt bütün erməniləri bunun belə olacağınla bağlı xəbərdar etdim. Azərbaycanın beynəlxalq səviyyədə tanınan ərazisində olan hər hansı silahlı şəxs istənilən vaxt terrorçu statusu ala və rahatcə öldürülə bilər. Hələ terrorçu kimi tutulacaqlarını demədim, çünki öldürüləcəklərini düşünürdüm. Çünki bu status terrorçuların məhv edilməsini deməkdir. Çünki dünyada terrorçularla nazilə oynamırlar. Buna görə bütün erməniləri bu barədə xəbərdar etdim. Təbii olaraq sözləmə reaksiyası göstərmədilər. Heç kim məni eşitmədi. Hər şey olduğu kimi qaldı. Bəyanatın birində Azərbaycan prezidenti İlham Əliyev bu insanların hərbi əsir deyil, terrorçu olduqlarını elan edəndə hər şey aydın oldu. Hörmətli azərbaycanlılar, bildirmək istəyirəm ki, şəxsən mən bəyanat imzalandıqdan sonra bütün erməni qüvvələrinin Qarabağdan və ətraf ərazilərdən çıxarılmalı olduğu ilə razıyam. İndi hər şey Azərbaycandan asıldı. Qanun baxımından burada qərəzli bir şey yoxdur. Baxın, Ermənilər. Əgər Sevandda hansısa başqa dövlətin silahlıları toplaşıb şəhəri işğal etsəydilər, Ermənilər də onlar terrorçu hesab edər və lazım gələrsə məhv edərdilər. Başa düşürsünüzsən məsələdir. Terroristamı уничтожили бы в случае надобности. Понимаете, вот зеркально такая же ситуация. İşxanov Ardyan xalqın gələcəyini düşünərək erməniləri işğalçılıqdan, terrordan, revanşizm və maksimalizm ideologiyasından əl çəkib, mehriban qonşuluq münasibəti qurmağa çağırıb. Erməni fəalı həmçinin Qarabağ uğrunda döyüşən erməni əskirlərinin sadəcə əmrə tabe olduqlarını vurğulayıb. Übatə, ya хочу дать конкретное пояснение, да, что что творится сейчас. Ermənlər, mən istəyirəm siz anlayasınız ki, müharibə zamanı əsir düşənlər hamının hamiya prinsiplə qaytarılıb. Dövlüşlər bitdikdən sonra saxlanılanlar isə terrorçu kimi qiymətləndirilir. Çünki dövlüşlər getmədik halda orada silahların olması Azərbaycanın onları cinayətkar kimi müqabla etməsi deməkdir. Biz burada heç nə edə bilmərik və bizə heç bir beynəlxalq təşkilat kömək etməyəcək. Bu insanları tələy Azərbaycanın əlindədir. Məsuliyyəti isə Ermənistanın hərbi rəhbərliyi daşıyır. Günah o əskərləri döyüşə göndərənlərdədir. Olaçaqlar bütün Ermənləri inandırıblar ki, Qarabağ ağdam püzuli Ermənlilərin vətəndir. Onlar bizim əskərləri vətəni müdafiə etmək üçün göndəriblər. Amma əskərlər günahkar deyillər axı. Çünki əmrə tab edirlər. Əskirlərə demirlər ki, gedib Azərbaycanın torpağını alacaqsan. Deyirlər ki, get və vətəni qoru. Balçaqlar hər şeyə vətən donu geyindirib bizə təqdim edirlər. Vətən deyib bizim oğulları ölmə məhkum edirlər. Bizim uşaqlar da heç düşünmürlər ki, orada bizim vətən yoxdur. Ola da bilməz. Hörmətli Azərbaycanlılar. Qoçarıyan Sarkisyan kimi şərəfsizlər ağ damı füzulünü özlərinin vətən bilirlərsə, o köçsünlər ora. Siz də onlarla lazım olduğu kimi davranın. Vardyan Ermənlərin işğal etdikləri əraziləri dağıtmasını, talan etməsini sərt qınayıb. Vardyan baş nazir Nikol Paşinyana da səslenib. Deyib ki, başladığın işi bitir və xalq səni dəstəkləyəcək. Qonşu ölkələrlə münasibət qur. Azərbaycanlılarla ortaq dil tapaq və cinayətkarlara cəzalandıraq deyə o Paşinyana müraciət edib. Ты должен сделать правильный шаг. Народ тебя поддержит. Сән doğru addım atmalısan və xalq da səni dəstəkləyəcək. Mən Ermənlərin çoxu ilə danışmışam. Ermənistanda Yerivanda heç kim müharibə istəmir. Hamı istəyir ki, bu cəhəddən bitsin. Sən də hərəkətə keç. Bizə 30 il nifrətlə yemləyiblər. Mənim xalqıma öz ölkəsini inkişaf etdirmək lazımdır. Başqasının şəhərlərini dağıtmaq yox. Ağdamın, Füzulinin kadrlarına baxmaq xoşunuza gəlir? Siz keçişdikcə bu biabrçılıq get-gedə yayılar. Sonda Ermənlər buna görə cavab verəcəklər. Artıq bu işlər Avropa məhkəmələrinə göndərilib. Bunu Ermənlər etmir. Erməni xalqına rəhbərlik edənlər edib. Məscidlərdə donu saxlayan komandirlər edib. Bu nə vəhşilikdir? Dadivan pillər boyu toxanılmaz qalıb. Azərbaycanlılar orada olandadı. Amma siz 30 il ərzində məscidləri nə hala qoymusunuz? Bu necə belə? Bunu erməni soyadı. Hərbi forması daşıyıb öz mənfəətlərini güdən bəşkilər, hərbi cinayətkarlar edib. İqol paşından siz onları cəzalandırmalı və Azərbaycana təhvil verməlisiz. Siz ağ adamı görmüsüz? Buna necə cavab vermək olar? Bizim Ermənistandan başqa vətənimiz yoxdur. Sizi ağ adamın füzulünün Qarabağın baş naziri seçməyiblər. Xalq oyanmağa başlayıb. Tədbir görməsəz, hərəkətə keçməsəz, siz də o cinayətçilər sırasında olacaqsınız. Azərbaycanla sülh sazişi imzalayın. Onlar bizim düşmənimiz deyil. Bizim düşmənlərimiz daxilimizdədir. Nina deyicək, "Людей нам преда предивилять нам как врагов. Тут нету врагов." Bizis soyney vragi Armeniya eta v kotoroy vnutri Armeniya. Ermeni fialin bu etraflarını revanşizm ideologiyası ilə hərəkət edən erməni müxalifəti xəyanət kimi qiymətləndirib. Lakin ermənilərin bu həqiqətləri qəbul edib etiraf etməsi elə onların öz xeyrinədir. Günay Namazova, Baku TV.